Sovet İttifaqının çöküşündən 30 il keçəndən sonra Avrasiyada avtoritarizm dominantlıq edir. Bunu Freedom House Beynəlxalq İnsan Haqları Təşkilatı dünyada azadlıqlar barədə illik hesabatında bildirir. Ötən il dünyada qeyri-azad sayılan 57 ölkədən 16-sının siyasi hüquqlar və mülki azadlıqlar üzrə balı ən aşağı həddə olub. Cənubi Sudan, Türkmenistan, Suriya 1, Tacikistan 7, Əfqanistan və Belarus 8 bal yığıb. Azərbaycan isə 9 balla Çin, Myanma, Yemen kimi ölkələrlə bir sırada yer alıb. Freedom House ümumilikdə qlobal azadlıqların artıq 17-ci ildir davamlı gerilədiyini qeyd edir. Hesabatda deyilir ki, ifadə azadlığının 0 bal yığdığı ölkələrin sayı ötən il 1 il öncə ilə müqayisədə 14-dən 33-ə yüksəlib. Azı 157 ölkədə və ərazidə isə media azadlığı təzyiqə məruz qalıb. Azadlıq və demokratiyanın ən çox geriləmə ilə yüzləşməsinin səbəbləri sırasında müharibə, çevrilişlər, qanunsuz liderlərin demokratik qurumlara baskı göstərməsidir. Freedom House eyni zamanda Qafqaz və Orta Asiya ölkələrinin Rusiyanın Ukrayna ərazisini ilhaqını tanımaqdan imtinasını, Rusiya banklarına qarşı beynəlxalq sanksiyalara əməl etməsini alqışlayır. Belarus bu mənada istisna təşkil edir. Ölkənin avtoritar lideri Aleksandr Lukashenko Ukraynaya qarşı müharibədə Rusiya ilə sıx əməkdaşlıq edib. Freedom House Azərbaycanda və Qazaxıstanda deputatların media orqanları və jurnalistlərə əlavə məhdudiyyətlər tətbiq etdiyini, yeni qanunvericilikdə xarici onlayn platformalardan yerli hüquqi şəxs kimi qeydiyyatdan keçməsinin tələb olunduğu bildirilir. Azərbaycanda yeni media qanunu ötən ilin əvvəllərində təsdiqlənib. Bu qanunun jurnalistlərin işini çətinə salmasını beynəlxalq qurumlarda dəfələrlə dilə gətirib. Türkiyə gəlincə qeyd olunur ki, hökumət seçki hüquqları ilə manipulyasiya edib, dezinformasiyaya görə sərt cərmələr tətbiq edib. Bu isə 2023-cü ilə planlaşdırılan seçkilər öncəsi müxalifətin fəaliyyətini əngəlləyib.